Xarici mənbələrin yaydığı bir xəbərdə Rusiyanın 9 may qələbə gününə xüsusi hazırlaşdığı bildirilir. Həmçinin iddia olunur ki, rəsmi Moskva Ukrayna müharibəsini bu tarixdə bitirmək istəyir. Yəni 9 may qələbə günü iki tarixi qələbənin simvolu olacaq. Düzdür, bunlar sadəcə iddiadır, deyilənlərin həqiqət olub olmayacağını zaman göstərəcək. Söhbət qələbə günündən düşmüşkən isə Ukrayna tərəfi yeni bir iddia irəli sürür. Daha doğrusu, həmin gün keçiriləcək paradla bağlı bir iddia. Prezident ofisinin rəhbərinin müşaviri iddia eləyir ki, Rusiya həmin paradda Ukraynadan olan əsirləri nümayiş etdirəcək. Onun açıqlaması var, baxaq. Проблема вроде, что по некоторым данным они собираются парады наших пленных провести в Донецке. Rusiya 9 may qələbə günündə paradda əsirləri nümayiş etdirmək istəyir. Ancaq bu müharibə cinayətidir. Bizdə də deyirlər ki, gəlin biz də rus əsirlərini nümayiş etdirək. Mən də onlara başa salmaq istəyirəm ki, bu müharibə cinayətidir. Və əsirləri belə mənəvi əzmək Cenevra Konvensiyasının şərtlərinin pozulması deməkdir. Amma görünür, Rusiya növbəti dəfə buna getmək istəyir. Hesab edin ki, mən burada sizə yarı rəsmi surətdə xəbərdarlıq edirəm. Ukraynalı əsirlərin nümayişi keçiriləcək. Gözləyin. Təbii ki, bu sadəcə xarici mənbələrin yaydığı bir xəbərdir və iddiadır, bu barədə heç kim dəqiq danışa bilməz. Məhz Ukrayna tərəfində bu iddialar hardandır, bu məlumatlar hardandır, o da məlum deyil təbii ki. Lakin bu və ya digər şəkildə mənə elə gəlir ki, bu açıqlama bir qədər həm də xəbərdarlıq xarakteri daşıyır ki, birdən belə bir şey ağlınızdan keçər, bu müharibə cinayətidir, yəni ki, bunu çatdırmağa çalışırlar.